ciddi vegetarianlıq sırf pəhrizlə bağlıdır, yəni qida rasyonundan bağlıdır. Veganlıq isə ümumiyyətcə həyat tərzidir. Yəni bu artıq qida rasyonundan kənara çıxır. Fəlsəfə də bu dünyaya bir baxış nəzəriyyəsidir. Veganlığın tərifinə gəlsə, deyə bilərik ki, veganlıq canlılara minimum əziyyət və zərər verə biləcək həyat tərzidir. Ətrafımda bir çox insanlara deyəndə ki, mən veganam, çox vaxtı başa düşmürlər, yəni bu vegan nə deməkdir. Çünki son zamanlar çox eşidirik, vegan, vegetarian, bu terminləri çox eşidirik, amma sona qədər başa düşmürük ki, dəqiq nə deməkdir. Və bəlkə istəyərdim ki, nöqtəni qoyum bu terminologiya baxımından. Vegetarian insan heyvan ətindən, hər hansı bir canlının ətindən imtina etmiş insana deyirlər. Olsun balıq, olsun quşlar, olsun mal əti. Yəni bu insan heyvan ətini yemir. Onlar yeyə bilərlər yumurta, süd məhsulları, bal. Vegetarianların da fərqli növləri var. Var lakto-vegetarianlar, ovo-vegetarianlar, lakto-ovo-vegetarianlar. Yəni, bəziləri yumurtanı yiyir, bəziləri süd məhsullarını yiyir. Və bir də var ciddi vegetarianlar. Ciddi vegetarianlar nə deməkdir? Ki, bu insan yalnız bitkiləri yiyir. Yəni, qidalanma rasyonunda bu insanın sadəcə bitkilər var. Onda deyə bilərsiniz ki, okey, bəs veganla ciddi vegetarian fərqi nədir? Fərq ondadır ki, ciddi vegetarianlıq sırf pəhrizlə bağlıdır, yəni qida rasyonundan bağlıdır. Veganlıq isə ümumiyyətcə həyat tərzidir. Yəni bu artıq qida rasyonundan kənara çıxır. Ümumiyyətcə fəlsəfə də bu dünyaya bir baxış nəzəriyyəsidir. Veganlığın tərifinə gəlsə, deyə bilərik ki, veganlıq canlılara minimum əziyyət və zərər verə biləcək həyat tərzidir. Yəni, biz veganlar, biz çalışırıq ki, minimum canlı xəsarət alsın bizim həyatımızın nəticəsində. Bu nə deməkdir? Biz tək qida rasyonumuzda yox, həm də ümumiyyətcə həyatımızda çalışırıq heyvanları istismar etməyək. Heyvanlardan hazırlanmış paltarları geyinmirik, olsun dəri, yun, ipək, mirvari taxmırıq ziniyyət əşyalarından. Tutalım ki, heyvanlar istismar olunan yerlərə getmirik. Sirklardır, zooparklardır, akvariumlardır. Bu yerlərə dəstək olmuruq. Və yəni, ümumiyyətcə çalışırıq ki, minimum zərər vuraq. Bu artıq veganizm deməkdir. Bu veganlıqdır ki, sən yalnız qidanda yox. Ümumiyyətcə sən düşünürsən ki, mənim hər atdığım addım nə ilə nəticələnə bilər. Yəni, bu ciddi vegetarianlıqla veganlığın fərqidir. Vegan olmaq üçün nə lazımdır insana? İlk öncə səbəb. Əgər insan bilmirsə, o nə üçün vegan olur, düzü çox çəkməyəcək həmin insan veganlığı. Səbəblər də fərqli səbəblər ola bilər. Kimisə etik səbəblərdən vegan olur ki, heyvanları öldürüb onları yemək etik deyil. Kimisə sağlamlıq baxımından vegan olur ki, heyvan mənşəli qidalar bizim sağlamımıza zərər vurur. Ona görə mən sağlamlıq yaşamaq istəyirəm və vegan oluram. Kimisə ətraf mühitə görə vegan olur, çünki bir çox alimlər indi onu təsdiqləyir ki, vegan həyat tərzi ətraf mühitə minimum zərər vuran həyat tərzidir. Yəni, bəzi səbəblərdən, fərqli səbəblərdən insanlar vegan ola bilərlər, amma o demək deyil ki, kimsə, məsəl üçün, mən özüm hansı səbəbdən vegan oldum? Həm etik səbəbdən, həm sağlamlıq səbəbdən. Çünki etik səbəbdən mən tək vegan olsaydım, mən uşaq vaxtından vegan olardım. Çünki çox sevirdim heyvanları, amma yiyirdim də. Sonra mən artıq özüm üçün araşdıranda, tapanda və nöqtəni qoyanda ki, okey, bu mənim sağlamlığım üçün zərərlidir, o zaman mən vegan olmağa qərar verdim. Və veganlığı ümumiyyətcə yeni bir termindir deyə, 1940-cı ildə ümumiyyətcə peyda olunub bu termin. Çox yeni bir anlayış olduğuna görə çox miflər bürüyür veganlığı. Bəzi ən çox rastıma çıxan miflər, məncə Azərbaycanda da eşitdiyim sözlər var ki, veganlar zülal çatışmazlığından əziyyət çəkir. Yəni, sən əgər heyvan əti yemirsənsə, zülal yalnız heyvan ətindədir, sən necə zülal alırsan? Zülal yalnız heyvan ətində deyil. Zülal hər şeydə var. Hətta yediyimiz göyərtidə belə zülal var. Bunu deyəndən sonra insanlar fikirləşir ki, yaxşı, bəs heyvan ətində tam zülaldır. Yəni, onun içində bütün amin turşular var bizim bədənimizə lazım olan.
Razıyam heyvanatində tam zülaldır, amma bəzi bitkilərdə də tam zülallar var. Bunların arasında soyadır, amarantdır, kinoadır. Amma yenə də buna baxmayaraq, siz bu bitkiləri istifadə etməsəniz belə, biz gün ərzində axı bir növ bitki yemirik. Yəni, cürlərlə, növbə növ biz bitkilər yerik. Və bunların hamısını bir-birlərindən, necə deyim, sintez yarananda bizə bütün lazımı zülallar orqanizmimizə gedir. Yəni, elə bir vegan yoxdur ki, dünyada zülal əksikliyindən əziyyət çəksin. İkinci mif, Azərbaycanda çox yayılıb bu mif. Ümumiyyətcə, dünyada da var ki, vegan olmaq üçün milyonçu olmaq lazımdır. Çünki vegan qidalar çox bahadır, bizim ona indi maddi vəziyyətimiz imkan vermir. Ona görə nə vaxtsa milyonçu olsaq, bəlkə vegan olarıq. Bu niyə düzgün deyil? Ümumiyyətcə, bu mif necə formalaşıb? Baxın, biz mağazaya gedirik, meyvələri görürük, tərəvəzləri görürük, dəniləri, paxılları. Heç birin qabağında vegan yazılmayıb, düzdürmü? Yəni, biz baxırıq ki, sadəcə gündəlik yediyimiz ərzaqlardır. Amma gedirik, tutalım ki, süd rəfinə yaxınlaşırıq. Görürük, inək südü durub, litri 2 manata və badam südü durub, litri 10 manata. Düşünürük ki, və badam südünün üzərində vegan işarəsi artıq var. Və biz düşünürük ki, aha, deməli, vegan süd mən öyrəşdiyim inək südündən 5 dəfə bahadır. Deməli, vegan həyat tərzi 5 dəfə bahadır mənim öyrəşdiyim həyat tərzindən. Amma bu elə deyil. Axı, siz mağazada digər şeylərin üzərində vegan görmürsünüzsə, o demək deyil ki, həmin qidalar vegan deyil. Yəni, bütün meyvələr, çərəzlər, tərəvəzlər, dənilər, paxallar bu vegan qidalanmanın əsasıdır. Və baxsaq, ən bahalı ərzaqlar hansılardır mağazalarda? Ət məhsullarıdır ən bahalı ərzaqlar, bal, kərəyağı, pendirlər, düzdürmü? Yəni, əslində biz bu ən bahalı ərzaqları qidamızdan çıxarmış oluruq. Yəni, vegan qidalanma əslində daha ucuz başa gəlir, xeyli daha ucuz başa gəlir öyrəşdiyimiz qida rasionundan. Və tək qidaya aid deyil bu. Dəri paltar eko dəridən daha bahalıdır. İpək paltar polyester paltardan daha bahalıdır. Bilmirəm, yaxud yun paltar pambıq paltardan daha bahalıdır. Yəni, hara baxsaq, həyatın hansı bir məqamına baxsaq, vegan alternativ daha ucuzdur biz öyrəşdiyimiz məhsuldan. Yeganə bir məsələ var ki, əgər siz qida rasionunuzda ümumiyyətcə heç nəyi dəyişmək istəmirsiniz və deyirsiniz ki, mən gündəlik hər gün nəyə öyrəşmişəmsə, onları yemək istəyirəm, hə, o halda vegan qidalama sizə baha başa gələcək. Çünki bütün bu kalbasalardır, pendirlərdir, bal alternativlər, yəni siz bunların vegan variantını alsanız, daha baha başa gələcək sizə ki, bu da məcburi bir şey deyil. Və bu mif, yəni mənim öz beynimdə də var idi ki, mən vegan olmağım üçün gərək mənim daha çox pulum olsun ki, mən vegan qidalana bilim. Sonra mağazalarda mən dedim ki, okey, bir özümə şans verim, bir aylıq vegan olmağa çalışdım və çox uğurlu oldu. Elə uğurlu oldu ki, davam eləyəsi oldum, yəni ondan sonra geri dönüş etmədim. Və mağazalarda məhsulların üzərini oxuyarkən mən başa düşürdüm ki, nə qədər çoxdur hazır məhsul, hansı ki, üzərində heç bir vegan işarəsi yoxdur və insan bilmir sadəcə ki, bu vegandır. Və özüm saatlarla mağazalarda vaxt sərf eləyirdim bu bütün etiketləri, bir-bir əlavələri oxumaq üçün, bilmək hansı vegandır, hansı vegan deyil, hansı heyvan mənşəlidir, hansı bitki mənşəlidir. Buna çox belə deyim də, zaman, vaxt və əziyyət sərf eləyəndən sonra başa düşdüm ki, insanların vegan olmamaq səbəbi sırf budur. Yəni, insanlar ona vaxt sərf eləmək istəmir. İnsanlar düşünür ki, qoy öyrəşdiyim kimi olsun, mənim bu qədər indi enerjim, gücüm və vaxtım yoxdur ki, bunu araşdırmağa sərf eləyim. Və bunu başa düşəndən sonra mən bir vegan bir resurs açmaq belə deyim, fikrinə gəldim. Veganizer, Veganizing Azerbaijan. Və orada artıq öz tapdığım üzərində vegan işarəsi olmayan, amma əslində bitki əsaslı olan məhsulları paylaşmağa başladım. Yəni, hansı mağazalardan siz bu məhsulları əldə edə bilərsiniz? Kafelərə gedirsinizsə, hansı menyuda hansı qidalar vegandır və yaxud onları rahatlıqla vegan etmək olar? Çox asan vegan reseptlər özüm bişirirdim və paylaşırdım. Və belə-belə həmfikirlərimi yığmağa başladım və gördüm ki, bu insanların bir çoxu əsası gənclər idi. Yəni,
16-22 yaşlı gənclər. Və anladım ki, bu insanların heç bişirməyə vaxtları və imkanları da yoxdur. Yəni, onlar istəyirlər ki, nəsə hazır bir şey olsun və onu gəlib alıb yesinlər. Və bu insanlardan çoxlu belə deyim, istəklər gəlirdi ki, bir vegan mağazası olsaydı, biz də yaşayardıq falan. Biraz gözlədim, bir ilə yaxın gözlədim ki, bəlkə açılar vegan mağaza. Çünki vegan restoran artıq açılmışdı. Amma gördüm, yox, bir irəliləyiş yoxdur və qərara gəldim ki, niyə də yox, yəni niyə də mən onu açmayım. Və bu mağazanı mən onun üçün açdım ki, yəni keçən ilin, 2020-ci ilin aprelində artıq açıldı vegan mağaza və orada yalnız belə deyim, veganları düşünmədim. Ümumiyyətcə, fərqli qidalanan insanları düşünərək, yəni orada glütensiz məhsullar da var, şəkərsiz məhsullar da var ki, şəkər xəstəliyi olan insanlar üçün, ümumiyyətcə, sağlamlıq üçün şəkərdən imtina edən insanlar üçün də nəsə olsun, selyak xəstəliyi olan insanlar nələrsə tapa bilsinlər, gluten allergiyasına, gluten allergisindən əziyyət çəkən insanlar nəsə tapa bilsinlər. Və o mağazada siz nəyi tapa bilərsiniz? Yəni, nəyi, hansı ki məhsulu siz vegan görmək istəyirsiniz və tapa bilmirsiniz, o mağaza tapacaqsınız. Hətta bizim milli şirniyyatlar paxlavadır, qoğaldır, şəkər buradır. Bunları da biz vegan versiyasını hazırırıq və dadı heç də geri qalmır öyrəşdiyimiz milli şirniyyatların dadından. Və bu mağaza artıq bir ildir də fəaliyyət göstərir. Bu bir il ərzində çox maraqlı insanlar gəlib mağazaya və mən onların bir çoxundan tanış olmuşam. Və insanlar öz təcrübələrini paylaşdıqca, olur ki, tutam ki, paylaşır biri, dərsində çox ciddi problemlər var idi, ekzema, səpki, akne və s. Və insan nə edibsə kömək etməyib, ta ki, inək südündən imtina eləyənə qədər. İnək südündən imtina eləyən kimi dərsi təmizlənib insanın. Ki, öz üzərimdə də bu təcrübədən keçmişdim, çünki məndə də ekzema var idi və bir ay içində keçdi inək südündən imtina eləyəndən sonra. Və müxtəlif, yəni belə bir hekayələr eşidəndə, tutam ki, bir nəfər var idi o xərçəng xəstəliyinə çiğ vegan qidalanma ilə artıq, belə deyim də, öldürmüşdü bütün xərçəng xəstəliyini və sağlam həyat tərzi aparır indi və 50 yaş üzərindədir yəni bu insan. Və bu insan biləndə ki, buna nə isə dəyişmək lazımdır həyat tərzində, qidalanmasında, həmin insan düşünməyib ki, əşi, mən bu yaşdan sonra artıq nəyi dəyişirəm, hər şey öz yerində, mənim enerjim yoxdur, mənim gücüm yoxdur. Yox, araşdırmasını eləyib, dəyişib, nəticəsini görüb və indi sağlam həyat tərzi sürür. Yəni, əgər bir insan dəyişməkdən qorxursa, o məncə proqres edə bilməz. Yəni, dünya dəyişir, dünya hər gün dəyişir, gündə yeni bir məlumatlar ortaya çıxır və biz bu dəyişən dünya ilə ayaqlaşmağa bacarmalıyıq. Yəni, qorxmayaq dəyişməyə, qorxmayaq böyüməyə, qorxmayaq yeni məlumatlar əldə etməyə, qorxmayaq həyatımızda öyrəşdiyimiz məqamları yaxşılıq tərəfə dəyişməyə. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.